Ermənistanda insan hüquqlarının pozulması halları böhran həddinə çatıb. Təkcə 2023-cü ilin birinci yarısında vətəndaşlara və vəkillərə qarşı işgəncə və zorakılıq halları kəskin şəkildə artıb və ölkədə cəzasızlıq və himayədarlığın yeni təzahürləri baş alıb gedir. Ölkənin Helsinki Komitəsi buna görə təcili Ermənistanda İnsan Haqları adlı fövqəladə hesabat hazırlayıb. Hesabatda qeyd olunur ki, icra hakimiyyətində arzu olunmayan hakimlər təqiblə üz-üzə qalıb. Ermənistanın Ali Məhkəmə Şurası həddindən artıq yük altında işlədiklərinə etiraz edən hakimlərin səlahiyyətinə qanunsuz olaraq xitam verir. Həmkarlarını müdafiə edənlərə isə hədə qorxu gəlinir. Ali Məhkəmə Şurası təkcə bu ilin 6 ayında 20-dən çox hakimin səlahiyyətinə xitam verib. İyunun 2-sində Avropa Hakimlər İttifaqı Ermənistanda məhkəmə sisteminin müstəqilliyinə təsir edən məsələlərlə bağlı bəyanat qəbul edib. Bəyanatda digər mülahizələrlə yanaşı, hakim olmayan üzvlərin parlament çoxluğu tərəfindən seçilmə əsasları açıqlanmadan seçilməsi tənqid edilib. Bu isə onların təyinatının siyasi motivli olduğunu göstərir. Hesabatda ölkədə hüquq mühafizə sistemində yüksək rütbəli məmurların iştirakı ilə polisin törətdiyi zorakılıq və işgəncə ilə bağlı çoxsaylı faktlar əksini tapıb. Məsələn, yanvarın 12-sində Çarensavan polis şöbəsində Daxili İşlər Nazirliyinin əməkdaşları oğlunun işi ilə bağlı şöbəyə çağrılan Arman Xalapyanı döyüblər. Vəkili Sasun Rafaelyanın sözlərinə görə, müvəkkili şöbə müdürü Mer Minasanın iştirakı ilə onun ofisində döyülüb. Aprelin 10-unda isə Dilican polisinin cinayət axtarış şöbəsinin rəisi Arsen Ağaytmazyan az yaşlı Araz Ameryanı döyüb və bu fakt video kameralara düşüb. Araz Ameryanın vəkilinin sözlərinə görə şöbə rəisi spirtli içkinin təsiri altında olub. İyunun 17-sində evində axtarış aparan polis əməkdaşları Erməni Milli Komitəsinin keçmiş üzvü Tigran Arakelyanı İstintaq Komitəsinə apararaq İrəvan İstintaq İdarəsinin rəisi Azad Gevorgyan və Ermənistan İstintaq Komitəsinin sədri Argişti Karamyanın iştirakı ilə işgəncə verib döyüblər. Yaş bədənini elektrik cərayanı ilə vurub onu pəncərədən atmaqla qorxuzublar. Fevralın 9-unda isə polis zorakılığı ilə üzləşən vəkillər Marspet Avagyan və Emmanuel Ananyan Daxili İşlər Nazirliyinin Erebuni şöbəsində döyülüblər. İyunun 7-sində Mərkəzi Polis İdarəsində vəkil Karen Alaverdyan və onun müvəkkili zorakılığa məruz qalıb. Polislər vəkili zəncirliyib və gözyaşardıcı qazdan istifadə edib. Sonra isə Vəkillər Palatasının sədrinə xəbər vermədən həbs edib. 6 saat qanunsuz saxlayıblar. Müvəkkili isə işgəncələr nəticəsində çoxlu xəsarətlər alıb. Qulaq pərdəsi zədələnib. Onun bədənində siqaret yanıqları var. 2023-cü ildə vəkillərə qarşı fiziki zorakılıq və təhqir hadisələri ilə bağlı Avropa Vəkillər və Hüquqşünaslar Birlikləri Şurası Ermənistan Prezidentinə məktub ünvanlayaraq baş verənlərin tam və qərəzsiz araşdırılmasına çağırıb. Polis idarələrində zorakılıq və işgəncə hallarını bir sıra ictimai təşkilat da pisləyib. Polis bölmələrində, o cümlədən dindirmə otaqlarında Avropa İttifaqının maliyyəsi ilə quraşdırılan kameraların yığışdırılması barədə qərarın qəbul edilməsi göstərir ki, hakimiyyət baş verənləri örtbasdır etmək istəyir. Ermənistanda ictimai, siyasi və hərbi xadimlərə, onların ailə üzvlərinə qarşı siyasi motivli təqiblər də artıb. 2020-ci ilin müharibəsində həlak olmuş Jora Martirasyanın anası Qayane Hakopyanla Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyan arasındakı insident 2023-cü ilin ən mübahisəli hadisələrindən. Baş nazirin oğlunu qaçırmaqda ittiham olunaraq həbs edilən Hakopyan etiraz əlaməti olaraq aclıq aksiyası da keçirib. Hakopyan ictimaiyyətə ona qarşı bütün hökmlərin məhkəmə zalında deyil, Nikol Paşinyanın kabinetində verildiyi mesajını göndərib. Deyilənlər hesabatda əksini tapan faktların kiçik bir hissəsidir. Son illər Ermənistan insan hüquq və azadlıqlarının açıq və kobud şəkildə pozulduğu ölkələr sırasında ön pillələrdədir. Ermənistanda Azərbaycana qarşı vuruşmaqdan imtina edənlərin taleyi daha acınacaqlıdır. Zorla hərbi təlimlərə cəlb edilənlər xidmət müqabilində cəzadan azad edilirlər. Göründüyü kimi Ermənistanda ölkə qanunlarla deyil, hakimiyyətin diktatura rejimi ilə idarə olunur. Beynəlxalq konvensiyaların tələbləri, insan hüquq və azadlıqları kobud şəkildə pozulur. Paşinyan rejiminə qarşı çıxanlar polis, istintaq orqanlarında zorakılıq, işgəncə ilə üzləşir. Baş verənlərə görə Ermənistana qarşı sanksiyaların tətbiq edilməməsi Paşinyanın hakimiyyətini daha da azğınlaşdırır. Südabə Cahangirli, Ceyhun Vaqifoğlu, ASTV Xəbər.